Eldar, xeyri yox deyə, Ürəyimizdən nə qədər qaradanlar belə gedir. tutsaz da, onsuz da seçimini etməlidir birazdan. Yaxşı. Keçin yerinizə. Siz yerinizə keçin, digər iştirakçılar da gəlsin, öz yerini tutsun. Cəmilə, Teymur və Elnuru burada görmək istəyirik. Bəli, əziz dostlar, hamımız Röyanın qərarını gözləyirik, amma ondan əvvəl gəlin bu iştirakçıların çıxışlarını bir daha yada salaq. Gedirəm, rüzgarın apardığı yerlərə mən gedirəm. Gedirəm, müsibətlərin olmadığı yerlərə gedirəm. Aldı geriyə cevapsız sorular, uyandığımda onu ilk kim görecek? Bıraktım düşün, kim büyütecek? Unutma karışar, gece gündüz sen. O zaman ulduzlar aylar sayışar. Unutma karışar, gece gündüz sen. Röya, bütün diqqətlər yenə üzərinizdədir. Öncə ifalar haqqında sizdən eşidirik. Əvvəla mənim komandam, tələbələrim deməyəcəm. Əziz həmkarlarım, sizi təbrik edirəm. Dördünüz haqqında da eyni sözü deyim. Mənim üçün dördünüz də bir ulduzsunuz. Birinci, istəyirəm Elnurdan bir sualla müraciət edeyim. Ay Elnurum, nə vaxta qədər bu səsi küçədə xərcləyəcəksən? Bu nə gözəllikdir, bu nə ürəkdir, bu nə oxumaqdır. Qəsdimizə mi durmusan sən bizim? Elnurun bütün YouTube'da izlənmələrinə baxıram və deyirəm ki, bu mənəm, bu rəsmən mənəm yəni. Və bu uşaq çox qabağa getməlidir və bu oğlanı bütün efirlər göstərməlidir. Və Azərbaycanda əgər rock deyərsənsə, bütün Azərbaycan millilikləri ilə türk sayağı istər olsun, fərqi yoxdur. Elnur olan hamısını birləşdirib hər kəsə çatdıra biləcək adamdır. Çox sağ olun. Əziz Teymur, doğrudan da kar olmaq lazımdır səni görməmək üçün. Amma bu sənətdə də olanda həm qarışıq olmalısan, həm də fil olmalısan ki, çox ağırlıqları çiynində daşıya biləsən. Mən sənə bu uzun, bu çətin yolda uğurlar arzulayıram. Mənim ürəyim. Təbrik eləyirəm. Camaga gedək bizə. Çünki bu nə enerjidir? Sən bu nə enerjidir bizə neçə illərdir yaşadırsan. Elnura dediyim o sözdən sənə də demək istəyirəm. Niyə bizi bu 20 ildə bu səsdən məhrum etdin? Zəhmət olmasa Səs Azərbaycanı, mənim adımı batırma. Uğurlar. Mənim Babəkim. O buruq kifriklim mənim. Sən mənim üçün təzə bir kitabsan və səni oxumaq mənim borcumdur. Çünki sən elə bir kitabsan ki, səni vərəqlədikcə maraqlı hekayələrin çıxır. Bu nə hisslərdir yaşadırsan bizə. İnşallah ki, bu hissləri bütün Azərbaycana yaşadacaqsan, əzizim. Çox sağ olun. Seçimdə hazıram. Heç qorxmadan, çəkinmədən. Hə? Onda seçim vaxtıdır.
1-1. Röya xanım, biz burada 5 nəfərik, amma bilirik ki, 3-nə yaxşı xəbəriniz var. Onlardan birinci, Sizə bir- 4-də 1 finala kim gedir? O adı gözləyirik. Əvvəla evə kim gedəcəksə, udan elə odur. Amma mən burada qalıb o 4-də 1-dən kim ki təzədən əziyyət yaşayacağam məndən. Olmadı bir də, olmadı bir də. Mən istəyirəm ki, o çöldən, soyuqdan, istidən qoruyub, çıxardıb, efirə bir gözəllik, sənətə bir rockçu gətirin. Elnur 4-də 1 finala yollanır. Elnurun arxasınca 4-də 1-ə kimi göndərirsiniz? Babək. Babək əfəndi! Siz dediniz ki, mən hazıram, qorxmuram, etiraf eləyirəm. Sən Mən məndən hazırda qorxma. indi mən qorxuram çünki səhnədə elə ifaçılar, elə iştirakçılar qalıb ki və nəzərə alsaq ki, onlardan yalnız biri növbəti mərhələyə keçid Bəli. alacaq. Cəmilə Bayaq, yoxsa Teymur? İndi mən mənimlə yolunu davam edən Cəmiləni yola salın. 4-də 1-ə Mənimlə. kim gedir? Cəmilə. Cəmilə! Səs Azərbaycandasınız. O, hamı şokdadır. Və Teymur haqqında da onu deyim ki, Teymurun çiynində çox ağır bir yük var və getsin duetimizi yaxşı-yaxşı öyrənsin, studiyada məni gözləsin. Mən Teymuru artıq burada görmək istəmirəm. Çünki mən Teymuru səhnədə yanımda görmək istəyirəm. Və salam. Bu doğrudan da belədir. Görün bir dənə radio verməsin indi ona. İlk öncə hamıya çox sağ olun demək istəyirəm. Çox sağ olun ki, dəstək olurdunuz. Mənim üçün böyük təcrübə idi bu. Ona görə heç məyuslanmıram. Röya xanım dediyi kimi. Hara məyuslanırsan? Röya xanım çox sağ olun hər şeyə görə, bütün əziyyətimizə görə. Sən sağ ol əzizim. Murad bəy çox sağ olun. Dəstəyə görə Zülfiyə xanım, Eldar çox sağ olun. Teymur Hənifəyev dostlar, sizin alqışlarınızla. Və əminik ki, bu alqışlar həmişə onun səhnə və sənət yolunda səslənəcək və susmayacaq. Çox sağ olun Teymur. Bol uğurlar.